Əziz izləyicilərim, biz hazırda gəldik 8 noyabr parkında, Zəfər parkında, Zəfər muzeyinə doğru gedirik. Mən də buradan da çəkilişlər edəcəm. Parka giriş qiymətləri falan haqqında da sizlərə məlumatlar verəcəm. Qeyd edim ki, park 2 gün öncə, yəni 8 noyabr 2025-ci ildə 44 günlük Vətən müharibəsinin qəhrəman şəhidlərinin xatirəsinə açılmışdı. Təəssüf ki, park muzeyin içərisini çəkə bilmədim, çəkiliş edə bilmədim, amma muzeyin içərisində bizim qəhrəman şəhidlərimizin həyatları və onların döyüş yolu haqqında məlumatlar verilir və orada LED ekranlarda onlar haqqında şəkillər və qısa metrajlı filmlər səsləndirilir. Müharibə haqqında bütün məlumatlar orada Azərbaycan, Rus və İngilis dillərində və bir çox xarici dillərdə təqdim olunur. Mütləq bu parka gəlin. Burada gözəl fəvvarələr də yaradılıb, yaşıllıq